Məktəblərlə bağlı vacib açıqlama. Nazirdən açıqlama gəldi. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Azərbaycanda təxminən məktəblərin 60%-ə yaxını istilik sistemi və qazla qızdırılır. Digər məktəblər isə odun və digər yanacaq növləri ilə qızdırılır. Həmin məktəbləri də yanacaq çatdırılıb. Yeni Sabah has xəbər verir ki, bu fikirləri Təhsil Naziri Emin Əmirullayev jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə şəhər məktəblərində müxtəlif səbəbdən istilik problemləri var. Dünən axşama olan məlumata görə 60-a qədər məktəbdə istiliklə bağlı problemlər olub. Bəzi məktəblərin daxilində müəyyən problemlər olub, aradan qaldırılır. Bakıda 85-90% məktəbdə istilik var. Digər məktəblərdə isə qarşıdakı həftələrdə aidiyyəti qurumlarla birgə problemlər aradan qaldırılacaq, deyə nazir bildirir. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.